Salam olsun hər kəsə. E, bugünkü mövzumuz təhsil sənədlərinə aid Qrukomun e, əsas olan terminlərinin təsviridir. E, demək, e, Time kitabından səhifə 20-də yeniliklərə əsasən izahlar olacaq. Deməli, e, bu bölmədə bizim ümumi təhsil nəticələrindən, ümumi standartlardan, məzmun xəttindən o strukturlarından və digər əsas mövzulardan söhbət açacağam. Ümumi təhsil nəticələrinin tərifini belə versək, mənimsəməsi nəzərdə tutulan və əvvəlcədən müəyyənləşdirilmiş təhsil nailiyyətlərinin konkret bir səviyyəsidir. Ümumi təhsil nəticələri həm ümumi təhsil pilləsinin dövlət standartları, həm də proqramları sənədində, fən kurikulumlarında əks olunmuşdur izahını belə versək, şagirdlərin əldə edəcəyi bilik bacarıqlar yəni əvvəlcədən müəyyən olunur. Yəni artıq ə, müəllim ə, əvvəlcədən tədris edəcəyi proqramın nəticəsini bilir, nəticəsini görür. Bu cür izah etsək, müəllim hər bir təhsil səviyyəsinin, yəni ibtidai, ümummü orta, tam orta, yəni son üçün təhsil nəticələrindən, yəni əldə olmalı bilik və bacarıqları ə e, biləcək. Və eyni zamanda hər məzmun xətti üzrə təlim nəticələrini, yəni məzmun xəttində əhtiva olan bilik bacarıqları görəcək. Eyni zamanda hər fən üzrə sinifin sonu üçün təlim nəticələri, e, yəni altı standartlar üzrə əldə olmalı bilik bacarıqlar nəzərə çatdırılacaq. E, yəni hər bir hissə üzrə nümunələrə baxsaq, yəni fən kurikulumunda olan nümunələrə baxsaq, fən üzrə təhsil səviyyələri üçün təhsil nəticələri ön mövqeydə durur. Məsələn, Azərbaycan dili dərsinə 5-ci və 9-cu siniflər e, sinif şagidləri arasında şagidlərin bilik və bacarıqlara sahib olması bu cür qeyd olunur. Yəni danışanın fikrinə münasibətini bildirir, öz fikirlərini sərbəst və ardıcıl ifadə edir. Düzgün, sürətli, şuurli ifadə oxuyur. Yəni ifadəli e, izah edə bilər fikrini, oxuduğu mətnlərə münasibət bildirir. E, kiçik e, mətnlər qurur və lüğətlərdə lüğətlərdən e, istifadə edə bilər, yəni məlumat kitablarından istifadə edə bilər. Yəni bunlar hamısı e, 5-9-cu sinif şagirdlərinin ümumi bildiklərini nəzərimizə çatdırır. Yəni ümumi orta təhsil 5-9-cu siniflərin, yəni səviyyəsinə səviyyəsi üzrə təhsil nəticələrini ümumi şəkildə izah edir. Yəni ümumi şəkildə bizə çatdırır. E, fən üzrə sinifin sonu üçün təhsil nəticələri qeyd olunur ki, məsələn, Azərbaycan dili fənində hər bir sinif üzrə ayrı-ayrılıqda ayrı təhsil nəticələri verilir. Və buna uyğun olaraq da e, Nümunələr yəni, göstərə bilərik ki, məsələn 5-ci sinifin sonunda şagird hansı nəticəni əldə edir, 6-cı sinifin sonunda hansı nəticəni əldə edir. Məsələn, dediyimiz kimi, dediyiniz fikri fakt və nümunələrlə nümunələrlə əsaslandırırsa, artıq 6-cı sinifdə mətnindəki tanış olmayan sözlərin mənasını şərh edir. Məsələn, deyək ki, mövzu ilə bağlı topladığı materialları ümumiləşdirirsə, artıq 6-cı sinifdə sözün qrammatik mənasını, cümlənin qrammatik mənasını müəyyənləşdirməyi bacarır. Yəni bucür. Məzmun xətti. Məzmun xəttinin tərifini versək, fən üzrə ümumi təhsil nəticələrinin reallaşmasını. Baxın, fən üzrə ümumi təhsil nəticələrinin reallaşmasını təmin etmək üçün müəyyən olunmuş məzmunun zəruri hissəsidir. Bəyəq biz mütəllim nəticələrinin tərifini dedik ki, Mənim səlməsi nəzərdə tutulan və əvvəlcədən müəyyənləşdirilmiş təhsil nailiyyətlərinin konkret bir səviyyəsidir. Məzmun xətti isə fənn üzrə ümumi təlim nəticələrinin reallaşmasını təmin etmək üçün müəyyən olunmuş məzmunun zəruri hissəsidir. Yəni hər bir fənnin şagirddə formalaşdıra biləcəyi bacarıqları üzrə müəyyənləşməsi, fənnin bir növ ana xəttini Yəni leit motivini bildirəcək məzmun xəttidir və ona görə də dəyişməz qalacaq. Belə deyək, e Azərbaycan dili fənnində yuxarı bayaqları bizim e, bundan əvvəl sadaladığımız e, ümumi təhsil nəticələrini reallaşdırmaq üçün e, bizə e, ümumi təhsil nəticələri qeyd olunurdu və bu ümumi təhsil nəticələrini reallaşdırmaq üçün isə bizə 4 məzmun xətti, yəni 4 sahəmir yəni olunacaq. E, məsələn, Azərbaycan dili deyək, Azərbaycan dilinin 4 məzmun xətti var. Yəni 4 sahəsi var. Yəni 4 sahə müəyyən olunmuşdur. 1-ci dinləyib anlama, dinləyib, dinləyib anlama və danışma, oxu, yazı və dil qaydalarıdır. Yəni müəllimlər fəaliyyətlərinin məzmun xətləri ilə qurmalı, elə formada qurmalıdır ki, yəni ümumi təhsil nəticələrini, məzmun xətləri üzrə təhsil nəticələrini və siniflər üzrə təhsil nəticələrini reallaşdıra bilsinlər. Və hər bir fən üzrə məzmun xətti dəyişməzdir. Biz bayaq Azərbaycan dili fənindən danışdıq. Azərbaycan dili 1-ci sinifdə də eyni məzmun xətti ilə davam edir, 11-ci sinifdə də. Yəni dəyişməz qalır məzmun xətti. Yəni məzmun xətlərinin qarşısında duran rəqəmlərə diqqət yetirsək, bizə yəni məzmun standartının mövzusunu e, keçdikdə lazım olacaq. Məsələn deyirik ki, oxu dinləyib anlama və danışma, oxu yazı və dil qaydaları. Əgər məzmun xəttimiz 4-dən başlayırsa, artıq biz burada dil qaydalarının mənimsəldiyini nümayiş etdirir kimi, yəni sözlər, yəni ümumi yaza bilərik. Yəni çünki 4 4-lə başlayan məzmun xətti ilə biz artıq bilirik ki, yəni dil qaydalarından söhbət gedir və yaxud da yazı yazdırırıqsa dərslə artıq 3-lə başlamalıdır. Çünki Azərbaycan dili, yəni tədris dili fənninin 3-cü məzmun xətti yazıdır. 2-ci məzmun xətti oxu. Bəyəq yani qeyd etdi ki, 1-dən başlayaq. Dinləyib anlama və danışma 1-ci məzmun xətti, oxu 2-ci məzmun xətti, yazı 3-cü, dil qaydaları 4-cü məzmun xətti. Və bu məzmun standartları əsas və alt standartlara bölünəcək. Yəni tərifini bucür desək, şagidlərin bilik və bacarıqlarının səviyyəsinə qoymuş dövlət tələb olacaq məzmun standardı. Yenidən qeyd edirəm, şagidlərin bilik və bacarıq səviyyəsinə qoyulmuş dövlət tələbidir məzmun standardı. Məzmun standartları sinif və fənlər üzrə summativ qiymətləndirilmənin aparılmasını təmin edəcək. Yəni müəllim sinif və fən e, üçün summativ qiymətləndirmə sualları və tapşırıqları hazırlayarkən, yəni diqqət etməlidir ki, məzmun standartında tələb olunan bilik və bacarıqları reallaşdıra bilsin. Və dediyimiz kimi, məzmun standardı əsas və alt standartlara bölündü. Əsas standartların funksiyası fənlər üzrə müəyyən olunan təhsil nəticələrini belə deyək, məzmun xətləri üzrə ümumi şəkildə ifadə edir. Yenidən qeyd edirəm, əsas standartın funksiyası fənlər üzrə müəyyən olunan təhsil nəticələrini məzmun xətləri üzrə ümumi şəkildə ifadə edir. Yəni əsas standart məzmun xətti üzrə görüləcək fəaliyyətin istiqamətini müəyyənləşdirəcək. E, və ə e, və bizim üçün, yəni məsələn, deyək, məzmun standartı necə qeyd ediləcək? 2 e, rəqəm ifadə olunacaq. 2-ci e, bizim olacaq məzmun xəttimiz, digər 2-ci yerdə duran, məsələn, 2.2. 2-ci e, yerdə duran 2 məzmun standardı olacaq və bu belə deyək, Azərbaycan dili fənnindən bayaq danışdığımız kimi yenə də Azərbaycan dilindən, yəni ümumi nümunə olaraq deyim, məsələn, əsas standartda 2.1 məzmun xəttinin mətnində məsələn, tanış ondan sözləri mülksədiyini nümayiş etdirir hissəsini. 2.2 isə mətnin məzmun və strukturunun mülksədiyini nümayiş etdirir hissəsini göstərəcək. Belə deyək, 1-ci sinifdə baş verən, yəni əsas standartda 2.2. Məsələn, oxu texnikası və ilkin oxu bacarıqlarına yiyələnmədiyini və ya yiyələndiyini nümayiş etdirir, əsasən yiyələndiyini olacaq. 5-ci sinifdə isə bu artıq olacaq mətnin məzmun və strukturuna mənimsədiyini nümayiş etdirir. 4-cü sinifdə olacaq oxu-vərdişlərinin yiyələndiyini nümayiş etdirir. Yəni bu formada. Və yadda saxlaq ki, əsas standart bəzən dəyişir. Yəni bu o zaman baş verir ki, əsas standartın tələb etdiyi bacarıq formalaşır və növbəti illərdə şagirdlərdə daha mürəkkəb bacarıqların formalaşması üçün 1 Bir nöqtə tələb olunur bizdən ki, hər il keçdikcə artıq məzmun standartı daha da mürəkkəbləşir. Yəni əsas standartın dəyişməsinə də nümunə olaraq bayaq qeyd etdim ki, məsələn, 1-ci sinifdə oxu texnikası və ilkin ox bacarıqlarının yiyələndiyini nümayiş etdirirdisə, artıq 4-cü sinifdə oxu verdişlərinə yiyələndiyini nümayiş etdirir kimi qeyd olunacaq. Yəni bu da artıq sinifdən sinifə keçdikcə məzmun standartından, əsas standartların ə, mürəkkəbləşdiyini göstərir və biz bir də qeyd etdik ki, alt standart əsas ə, standart və alt standartlara bölünür. Alt standartların da əsas funksiyaları vardır ki, birinci funksiya təhlim məqsədlərinin dəqiq müəyyən olması üçün etibarlı zəmin yaradacaq e, və təhlim strategiyalarının düzgün seçilməsində mühüm rol oynayacaq, təhlimdə inteqrativliyi təmin edəcək, təhrimin məzmunu davamlı təsir e, inkişafını təmin edəcək. Bir də yadda saxlayın ki, təhlim ancaq təhlim məqsədi, təhlim strategiyası, təhlimdə inteqrativlik, təhrimin məzmunu birdən yəni testlərdə bizi çaşdırmaq üçün təhsil sözünü verə bilər. Yəni burada ancaq təlimdən söhbət gedəcək. Bunu nəzərinizdə saxlayaq. Deməli, təlim məqsədlərinin dəqiq müəyyən olması üçün etibarlı zəmin yaradır dedikdə, yəni alt standart və əsas standart üzrə fəaliyyəti açıqlayır və məzmunun reallaşmasının əsas ə, reallaşmasında əsas rol oynayır. Yəni ki, dərsin məqsədi alt standarta uyğun müəyyən olunur. Və müəllimlər dərsin məqsədi olaraq alt standartları e, bir növ e, özünə, yəni uyğun olduğu kimi ya da alt standartın fəaliyyət hissəsi kimi e, görürlər və bu da olduqca yanlış olacaq belə olan halda. Yəni dərsin məqsədi alt standarta əsaslanır, lakin burdakı bilik və fəaliyyət addım addım reallaşdırmağa nəzərdə tutur, yəni onu reallaşdırmaq, e, reallaşdırmağa xidmət edir. Və e, təlim strategiyalarının düzgün seçilməsində mühüm rol oynayır dedik. Yəni bu da alt standartın, yəni öyrənmə mühitünün düzgün qurulmasını, məqsədin e, qurulmasını məqsədə çatmaq üçün hər hansı bir forma və üsullardan istifadə edilməsini e, edilməsinə xidmət edəcək. E, və digər təlimdə inteqrativliyi təmin edir. Burda isə alt standart müəllimə, yəni dərsində 2 və daha çox fənnin məzmununu, yəni mövzusunu və ya konsepsiyasını birləşdirməyə, yəni eyni mövzunu əvvəlki siniflərlə əlaqələndirməyə və öyrənilən mövzunu həyatla əlaqələndirməyə imkan verəcək. Yəni ümumiyyətlə inteqrasiya latın sözüdür və bütövbütövləşmə deməkdir. İntegrasiya e, belə deyək, müəyyən təhsil ə e, STEM çərçivəsində şagidlərin təfəkküründə bir növ dünyanın bütöv və bölünməz obrazını formalaşdırır və onlarda e, intişafa və özünü intişafa istiqamətləndirir və buna görə də e, təlimdə integrativlik dedikdə, yəni hər hansı bir e, komponentlər arasında bir struktur əlaqəni qurmağa e, uyğun sistemləşdirilir. Və integrasiyanın 3 növü var. Birinci fənd daxili, fənlər arası və fənlər üstü. Yenidən qeyd edirəm, inteqrasiyanın 3 növü var: fəndaxili, fənlər arası və fənlər üstü. Fəndaxili inteqrasiya hər hansı bir fənin daxilində mövzular arasında yaradılan əlaqədir. Fән daxili inteqrasiya hər hansı bir fənnin daxilində, mövzular arasında yaradılan əlaqədir. Və fән daxili inteqrasiyasında özünün 2 növü var. Şaquli inteqrasiya, üfüqi inteqrasiya. Şaquli inteqrasiya məzmun standartlarının siniflər üzrə əlaqə, əlaqələnməsini əhatə edəcək. Yenidən qeyd edirəm, şaquli inteqrasiya məzmun standartlarının siniflər üzrə əlaqəsini əhatə edəcək. Şaquli inteqrasiyada belə bir ə, belə də yadda saxlama olar ki, şaquli ş şagird sinifdə, yəni ş və s si kimi yadda saxlaya bilərik şaqulun inteqrasiyası sinifdən sinifə, siniflər üzrə, yəni əgər yaddan çıxarsa bu cür də praktik yolla tapa bilərik ə dediyim kimi yenə də məzmun standartlarının siniflər üzrə əlaqəsini təmin edir. Sinifdən sinifə keçərkən öyrənilən obyektlər arasında bir əlaqə saxlamaqla məzmun daha da genişləndirir və dərinləşdirir. Məsələn biz Azərbaycan dili fənnini uşaqlıq inteqrasiyasına nəzər salsaq, məsələn 5-ci sinifdə müxtəlif yazı formalarını fərqləndirirdisə, artıq 9-cu sinifdə verilmiş mövzuya uyğun müxtəlif tipli, formalı mətnlərdir. Hazır. yəni bucur. Və üfüqi inteqrasiya müəyyən bir sinifdə fənnin müxtəlif məzmun xətləri arasında əlaqəni əhatə edəcək 7-ci sinif Azərbaycan dili fənnində müəllim e, məsələn bayaq qeyd etdiyim verilmiş mövzunu müxtəlif yazı formalarında ifadə edir. E, Alt standartını reallaşdırarkən artıq 4.1.3 köməkçi nitqselərini işlənmə məqamından asılı olaraq durğu şərtlərindən istifadə edir və 4-cü məzmun xəttində bayaq biz qeyd etmişdik ki, e, dil qaydalarına əsaslanır. Yəni e, artıq standartlar arasında bir inteqrasiya yaranmış olur. Yəni dil qaydaları arasında artıq əlaqə yaratmış oluruq yazı ilə dil qaydaları arasında. Və e, qeyd etdiyimiz digər ikinci fənlər arası inteqrasiya isə şagirdlərdə biliy və bacarıqları daha məqsəd yönlü şəkildə formalaşdırmaq üçün dərs zamanı bir neçə fənnin əlaqələndirərək öyrənmə mühitini formalaşdırır. Yəni e, Azərbaycan tarixi fənnində Azərbaycan dövlətçiliyində mühüm rol oynamış bir tarix şəxsiyyətlərinə şəxsiyyətlərin fəaliyyətini dəyərləndirir. Standartı, yəni 4.1.1 alt standartın reallaşdırarkən biz yəni Şah Ismailin hökmdar kimi fəaliyyəti ilə yanaşı, həmçinin ədəbiyyat fənninə də inteqrasiya edərək, yəni şair kimi də fəaliyyətini öyrənmiş oluruq. Yəni Azərbaycan dili ilə ədəbiyyat fənnini inteqrasiya etmiş olarıq. Digər e, inteqrasiya növü fənn üstü inteqrasiyadır. Fənn üstüdə öyrənmənin həyatla əlaqələndirilməsidir. Fən e, dediyim kimi fənn üstü inteqrasiya öyrənmənin həyatla əlaqələndirilməsidir. E, fənn üstü inteqrasiya digərlərindən daha e, geniş anlandır işlənir. Yəni öyrənmə yalnız məktəbdə formalaşan bir hal olmayacaq. Yəni hər hansı hər e, hər hansı bir yerdə nə baş verirsə, yəni hər an hər yerdə nə baş verə bilərsən artıq bunları da öyrənməyə xidmət edir. Fənnüstü inteqrasiya şagirdin dərs zamanı və dərsdən kənar fəaliyyətin qarşılıqlı əlaqələndirilməsi kimi də çıxış edəcək. Və təlimin məzmun davamlı inkişafını da təmin edəcək. Adlı biz alt standartın funksiyasında qeyd etmişdik ki, yəni bu təlim məzmunu davamlı inkişafını təmin etməsi alt standartın sinifdən sinifə dəyişməsi və şagirdin hər il bir sinif irəllədikcə məzmunun daha da inkişaf etməsinə e, nəzarət edir. Yəni bunu nümunə ilə daha dəqiq göstərsək, məsələn Ətirik e, ki, sinif 1-ci sinifdə oxu e, olacaq, məsələn, əsas standarta uyğun qarşılaşdığı yeni sözlərin mənasını başa düşdüyünü nümayiş etdirir. Artıq 5-ci e, sinifdə həmen standartda mətində tanış olmayan sözləri mənimsədiyini nümayiş etdiyini görərik. Və ya oxta artıq 7-ci sinifdə mətində tanış olmayan sözləri mənimsədiyini nümayiş etdirir kimi görə bilərik. Artıq 10-cu, 9-cu sinifdə və ya 10-cu sinifdə deyək, mətnlə tanış olma sözləri mənimsədiyini nümayiş etdirir kimi görə bilərik. Və göründüyü kimi, yəni 1-ci sinifdən 9-cu, yəni 11-ci sinifə kimi məzmun xətti 11-ci sinifə kimi, 1-ci sinifdən 11-ci sinifə kimi məzmun xətti dəyişmir. Yəni əsas standart bəzən dəyişir, lakin hər sinif üçün verilmiş alt standarta diqqət yetirsək, biz görərik ki sinifdən sinifə tələb olunan bilik və bacarıqların səviyyəsi də artaraq dəyişir. Yəni 1-ci sinifdə şagirdlərin sözləri, yaxın mənalı sözləri kömək izah etmə tələb olunurdusa, Biz artıq növbədə 2-ci sinifdə yaxın mənalı və əks mənalı sözləri fərqləndirərək, 3-cü sinifdə çoxmənalı sözləri fərqləndirmək, 4-cü sinifdə artıq terminlər fərqləndirməyi e, tələb olmasını görərik. Yəni bu proses 11-ci sinifə qədər davam edir və məzmun bir sinifdən digər sinifə keçərkən daha da dərinləşir, bir növ e, şəbəkə formasında spiralvari inkişaf edir. Və mövzumuz bu qədər ə e, mövzumuz haqqında ümumi e, məlumatlar vermiş oldum sizlərə